Hamıya salam, mən Gülya və bu balaca gözəl isə Rustalinadır. Körpəm xəstələrini bitir, öskürür. Bu aralar havalar çox soyuq olduğundan evimiz də soyuq olurdu. Onun üçün də balam xəstələnibdir. Bu videonu paylaşmaqda məqsədim, uşaqlarımın hər zaman boğazda ağrıyıb öskürəndə evdə hazırladığım vasitələrlə tez xəstəliyin qarşısını alıram. Və istədim ki, bunları sizinlə də paylaşım. İndi mən bu balacanı müalicə edəcəm. Sizə də məsləhət görürəm. Əgər maraqlıdırsa, buyurun, izləyin. Bu gördüyünüz keçi südüdür. Bal. Limon. Və bu da ki, Azərbaycanda bilmirəm necə adlanır, üzr istəyirəm, adını siz deyin. Amma ruslar buna kalina bitkisi deyir, çərdəklidir, biraz turş və biraz da acıdır. Baxın, bəlkə tanış gəldi. Bu isə kalinanın qurudulmuşudur, qurudub qışa saxlamışdım. Çünki bu bitkini qış aylarında tapmaq biraz çətin olur, həm də ki, od bahasına. Birinci resept, bal və limon. Bir çay qaşığı bal götürüb, üzərinə limon şirəsi sıxıb, səhər tezdəndən uşağınıza yedizdirin. Boğazda qıcıqlanmanı aradan qaldırır. İkinci resept isə keçi südüdür. Keçi südünü bişirib uşağınıza gündə 3 dəfə içirdin. Boğazı yumuşaldır, öskürəyin qarşısını alır. Bunu mənə qaynanam məsləhət bilibdi. Bu isə, üçüncü resept isə qırmızı kalina kompotudur. Çox super bir şeydir, məncə yoxlamalısınız. Bu bitki nəinki öskürəyin qarşısını alır, hətta insanda olan yüksək təziyi belə aşağı salır. Kalinanın bir hissəsini beləcə dənələdim, üzərinə su əlavə etdim və qoyacam qaza qaynamağa. Kompot olana kimi... Bir az da şəkər tozu əlavə etdim. Rəngini suya verdikdən sonra kompotumuz hazırdır. Sonra gözləyin bir az soysun. Artıq bizim kompotumuz soyudu və indi mən bunu xəstələnən balama içirdəcəm. İçsin və bir daha öskürməsin. Öskürəyin qarşısına vaxtında almayanda sinədə çevrilib bronxit əmələ gətirir. Həm körpəniz əziyyət çəkir, həm də siz. Adi kompotdan heç də seçilmir, siz də yoxlayın. Allahdan istəyim heç bir körpə xəstələnməsin. Məndən bu qədər. Əgər bəyəndinizsə, kanalıma abunə olacaqsınız. Sağ olun, salamat qalın.